Bir daha aşıqlarımız meydana gəldilər. Aşıq Əlviz Əskərov və Natiq Qasımlı, balabançımız Tahir qardaşımız onları müşahidə edəcək. Vaqif gözəlləməsi üstündə bir düet. Var olasınız, təşəkkür edirik. Var olasınız, ustadın da ürəyindən oldu.
Çok güzel, çok güzel, çok hala. Elbet böyle sənətkardır ki, öyle natiqde. Hamısı bizim toy yoldaşlarımızdır. İntası menden küçükler, toylara bir gelirler. Aksakallıq eləyirsiniz. Bəli, bəli. Ustad kimi həməşə onlar mənim yolumu gözlər. Var olsunlar bizler inşallah. Bizler çörələr bu olan. İnşallah. Bizler ağır olan inşallah.